Bismillahirrahmanirrahim və bihi nəstəin, innəhu xeyru nasirin və mu'in və sallallahu ala seyyidina və nəbiyyina Muhammedin və alihi tahirin və lənətullah ala ədaihim əcməin minəl an ilə liqai yevmiddin nəhməduhu və nəstəinuh Rəbbi şrəhli sədri və yəsirli əmri və hlulukdətən min lisani yəfqəhu qovli sədaqallahu ləliyyül əzim Allah Teala ibadət taatımızı qəbul edəsin, xüsusən bu günlərdə tutduğumuz orucları qəbul edəsin. İnşallah Allah Teala bizi bu orucda olan tamam feyzini, məğfirətini, bərəkətini, rəhmətini qazananlardan qərar versin. Allah Teala bütün möminlərin nə duaları, istəkləri var, qəbul edəsin, tezlikcən müşkillərin həll eləsin inşallah. Dediyimiz, danışdığımız kimi hər dəfə inşallah orucun məsələlərindən, əhkamından bir ya iki məsələ oxuyaq. Ondan sonra inşallah ikinci günün duasını oxuyaq və bir miqdar orucun fəziləti barəsində danışaq. Orucun əhkamından biri orucun qismləridir. Orucu dörd qismə bölünür. Birinci vacib orucular, məsələn, mübarək Ramazanın ayının orucu. İkinci müstəhəb oruclar, məsələn, Rəcəb və Şəban aylarının orucları. Üçüncü məkruh oruc, məsələn, Aşura gününün orucu. Aşura günündə oruc tutmaq məkruhdur, bəyənilmir. Dördündə haram oruclar, məsələn, Fitr bayramı günü, tutulan oruc, Qurban bayramı günü tutulan oruclar. Bir də bir adam bilməyə Şəbanın axırıdır, ya Ramazanın əvvəlidir. Ramazan niyyəti ilə nədir? Oruc tutsa, o da işqallıdır. Əgər bir şəxs orucun ona, və bu da belə orucun qismləridir. İndi bir dənə məsələ var burada, onu oxuyaq. Əgər bir şəxs orucun ona zərər edəcəyini bilsə, yaxud zərər edəcəyindən qorxsa, gərək keçsin, yəni tutmasın. Yəni, bir adam xəstədir, bilir bu oruc ona zərər edir, yaxud qorxur ki, oruc ona zərər eləsin, yəni o xəstəliyinə zərər eləsin. Əlbəttə qorxmağı və bu verdiyi ehtimal üqəlai ola, yəni yerində ola. Elə yalandan, məsələn, özünə bəhanə axtarmaya həkiminə, özdə dinə ehtiram qoyan həkim, dindar həkim, dini hesaba alan həkim, də o dinlə düşmən olan həkim yox və bu ya həkimin məsləhəti və özünün çıxarışı, özünün demək olar ki, nəzəri və hətta yoxlamaqlığına ki, görüb mənə ziyan eləyir, eləmir bu formada ki, görsə ki, hə, bu dediyimiz hallarda oruc ona ziyan eləyir, onda bəzi üləmanın nəzəri budur ki, oruc tutmaq vacib deyil, bəzi alimlərin nəzəri də budur ki, oruç tutmaq ona vacib deyil. Birinci variantdır, yəni tutsa günah edir, ikinci variantda tutsa o elə nədir? Caiz deyir də, günah da olmasa, vacib deyil, günah da olmasa, yəni elə orucu belə ac qalıb. Hər ikilərinin nəzərində də insan sağalandan sonra orucun nədir? Qəzasın tutmalıdır. Yaxşı, pəs bir dənə şərhi məsələmiz ibarət oldu bundan ki, bir adam xəstə ola və oruç tutmağın onun xəstəliyinə ziyan verməyinə yəqini ola ya ziyan verəcəyinə çox ehtimal verə, o adam oruc tutmasın. Tutsa, xəstəliyinə ziyan eləsə, orucu batil hesab olunur və sağalandan da sonra onun nə etməlidir? Qəzasın əmələ gətirməlidir. Əlbəttə, bir adam bu il orucluqdan gələn orucluğa qədər xəstə olsa, bu 11 ayın hamısın və gələn orucluğa qədər sağalmasa, o keçən ilin orucluğu da onun boynundan nə olar? Götürürlər. İnşallah Allah Teala bizi şərhi məsələlərimizi bilənlərdən qərar versin. İkinci günün orucluğun ikinci gününün duasını inşallah oxuyaq. Deməli, orucluğun ikinci gününün duasını əvvəl oxuyaq hamımız, ondan sonra tərcümə edərik. Bismillahirrahmanirrahim. Allahumma qərribni fihi ila mərzatik və cənnibni fihi
min səxətik və nəqimatik və vəhfiqni fihi li qiraətil ayatik bi rəhmətikə ya ərhəmər rahimin. Amin. Deməli, tərcüməsi belədir. Allahümmə qərribni fihi ilə mərzatik. Allah, bu gündə məni neynəcənə öz razılığıva yaxınlaşdırcınan, mərzatik, yəni məni bir məqama çatdırcınan ki, mənim o məqamda olmağımdan sən, nə sən razısan. Bütün ibadətlər, bütün zikrlər, bütün əməllər o cümlədən də nədir? Oruc ki, orucun da xüsusi yolu var. Allah Taala ənbiyadan birinə deyir ki, bütün deməli ibadətlərin hamısı sənindir, amma oruc mənimdir. Oruc mənə məxsusdur. Əs-sovmulli və ənə ucuzabi. Oruc mənə məxsusdur. Mən özüm onun mükafatıyam. Başqa ibadətlərdə Allah Taala deyir ki, mükafatın mən verəcəm. Amma orucda deyir ki, mən özüm onun nəyə mükafatıyam. Bütün ibadətlər hamısı insanı Allahın razılığı, o rıza məqamına neynəməlidir, gətirib çıxartmalıdır. Bax, Quranda bir dənə ayəmiz var, deyir ki, Ya əyyətuhən nəfsul mutməinnə, ey mutməinnə nəfsin sahibi, mutməinnə, yəni tam arxain olan bir nəfs, yəni etibarlı bir dənə nəfs. Allahın elə tanıyıb, Allahına elə əlaqəsi var, Allahına elə yəqini var, elə etimadı, təvəkkülü var Allahına, tam şəkildə arxayındır. Bax, önki söhbətlərimizin birində dedik, Həzrəti İbrahimin elə Allaha arxayınçılığı var idi, rahat getdi, oturdu odunların üstündə və o odunların alışmasının adından da heç bir narahatçılığı yox idi. Ya başqa Allah dostları, başqa məsələn, Allahın ovliyaları, məsələn, o cürədə, məsələn, Həzrəti Musa Fironun üstünə gedəndə, Həzrəti Rəsulullah müşriklərin üstünə gedəndə, İmam Hüseyin əleyhissalam Bənu Üməyyənin üstünə gedəndə, qiyam eləyəndə elə tüməni ilə, elə arxayıncılıqla gedirdilər, rahat və qələbələrinə də Allahın onlardan razı olmalarına da nə edilər? Arxan idilər, 100% inamları var idi. Mütməinnə nəfsin sahibi ona deyirlər ki, ayədə deyir ki, Ya əyyühən nəfsul mutməin, ya əyyətuhən nəfsul mutməinnə, ircə ilə Rəbbi ki, ey mutməinnə nəfsin sahibi, qayıd Allahova tərəf, Rəbbi və tərəf, raziyyətən mərziyyə. Sən ondan razı, o da səndən razı. Pəs, bütün bu əməllərin hamısı insanı gətirir, əgər düzgün olsa əməllər, əgər yerində olsa əməllər, əgər Allah istəyən kimi bu əməlləri çalışıb, cəhd eləyib, əmələ gətirsək, nəyir? Gətirir bizi Allahın rıza məqamına çıxardır. Əməl mərhələlərində, əməl təbəqələrində rıza məqamı demək olar ki, ən üstün bir dənə məqamdır. Üləma da, xüsusən Ayətullah Şübbər öz əxlaq kitabında orucu üç qismə bölür. Ki, ümumi oruc, xüsusi oruc, bir az da xüsusi oruc. Ümumi oruc odur ki, deyir, insan neynir, orucu batil eləyən işləri əmələ gətirmir. 9 dənə, neçə dənə şey orucu batil eləyir, onları neynəmir, insan əmələ gətirmir. O başdan durur, yeyir, bir də axşam da neynir, iftar eləyir. O, fiqhi cəhətdən orucu batil eləyən şeyləri əmələ gətirmir. Xüsusi oruc odur ki, insanın batini də oruc olur. Yəni, o orucu pozan şeyləri də əmələ gətirmir. O mənəvi şeylər var, orucu batıl eləyər. Sən Həzrət Peyğəmbər deyir, oruçdan yatsa da ibadət edir. Amma gərək yatmamışdan qabaq nə eləməsin? Qeybət eləməsin. Yatmamışdan qabaq qeybət eləsə, o yatmaq ona da ibadət hesab olunmaz. Niyə? Çünki oruc da qeybət mənəvi cəhətdən orucu pozur. Mənəvi cəhətdən yəni orucun savabı dayanır qeybət eləyən kimi. Yaxşı? O deməli, mənəvi cəhətdən də orucun saxlayır. Neynir? Ta orucum axşama çıxsın və mən burdan neynim? Bir savab əvələ gətirim. Bu da xüsusi orucdur. Amma bundan daha üstün oruc, bundan daha artıq oruc.
buyurur ki, o bir dənə orucdur ki, həm fiqhi cəhətdən əhkamı yerindədir, həm o dediyim mənəvi cəhətdən əhkamı yerindədir. Bir də oruc tutanın oruc tutmaqda məqsədi vəchullahdan başqa heç nə deyir. Sırf Allahın o razılığıdır. Sırf Allahın razılığıdır. İndi Allah buna az pay verəcək, çox pay verəcək, beşt verəcək, cəhənnəm verəcək. Məsələn, bunun üçün əhəmiyyətli deyir. Əsas məsələ budur ki, Allah bundan razı qalsın. İnsanın bütün əməllərində, zikrində, təsbihində, namazında, orucunda, Quran oxumağında, xums verməyində, zəkat verməyində, əmri bir məruf, nəhiyyəz münkər, cihad, təvəlla, təbərra, bunlar ki, hamısı bizim boynumuza vacibdir. Burada ən yüksək meyyar vəchullahdır. Onlar ki, sırf Allaha xatir, nəticəsindən asılı olmayaraq, Allah buna nə verəcək, onu gözləmədən üçün əleyhissalam deyir, sən layiq bildim, bu ibadəti eləyirəm. Onu nəzərdə tutsalar, bunlar gəlib rizvan məqamına çatırlar, riza məqamına çatırlar. O Quranda da beşdir, rizvan deyir, bunlara məxsusdur. Nədir? Həmin bu cür adamlar üçündür. İrci ilə Rəbbikə raziyyətən mərziyyət budur. Ki, sən ibadəti eləmsən, Allah səni neynir, da dünyada qalmaqla razı deyir, səni, dünyanı sənə layiq bilmir, səni daha yüksək bir məqama, daha bir yaxşı yerə aparmaq istəyir, elə bil səni gətirib yuxarı başa keçirtmək istəyir. Hə? Bu duada deyir ki, Allahümə qərribni fihi ilə mərzatik, Allah məni bu gündə həmin o razılığın olan məqama çatdır cinən. Necə bəzi adamları sevirsən, bəzi adamdan razısan, bəzi adamların, məsələn də belə, varlığı demək olar ki, bütün aləm üçün xoşdur, mənədən eynə ginən, həmin məqama gətir ginən, çıxar ginən. Və cənnibni fihi min səxətik və neqimatik. Allah bu gündə məni qəzəbindən və o bəlalarından uzaq elə ginən. Məni bir məqama çatdır ginən ki, bu gündə mənə neynəməyəsən, qəzəb eləməyəsən, və vəffiqni fihi liqiraəti ayatik. Bir rəhmətikə, ya ərhəmər rahimin. Öz rəhməti ilə, ey rəhm eləyənlərin rəhm eləyəni, məni neynəcindən bu gündə Quranın, ayələrin oxumaqlığa müvəffəq eləcindən. Mən bir neçə kəlmə bu Quran oxumağın barəsində hədis oxuyum sizə, ondan sonra sözümü tamam eləyim. Quran oxumağın savabı barəsində həmişə danışmışıq, həmişə deyilim möminlərə və bu fürsətlərdən, bu işsizliklərdən, bu tətilatdan istifadə eləsinlər, möminlər daha çox Quran oxusunlar və Quran oxuya bilməyənlər üçün ən böyük fürsətdir, otursunlar, Quran öyrənsinlər, özü də bütün internetdən, filandan, bəsməkandan da öyrənə bilərlər. İmam Səccad aleyhisselam bir dənə hədis nəql edir İmam Sadiq aleyhisselamdan, deyir ki, İmam Sadiq ağa buyurur ki, hər kəs Qurandan bir dənə hərfə qulaq assa, biri Quran oxuyur, kimsə onun bir dənə hərfinə qulaq asır, özü amma oxumur, ancaq qulaq asır bir dənə. Məsələn, biri Quran oxuyur, Bismillahirrahmanirrahim, Yasin, məsələn, iki hərfdə, ya qulaq asır deyanır. Hə? Deyir Allah-u Teala onun neynəyər? Bir dənə hərfə görə bir dənə yaxşılığı yazar və bir dənə də neynəyər? Onun günahını bağışlayar və onun dərəcəsin bir dərəcə neynəyər? Artırar. Ondan sonra Həzrət buyurur, hər kəs Qurana baxa, çünki bir dənə də hədis varımızda aşağıda yazır ki, Həzrət Rəsulullah buyurur ki, Quran oxuyun, Quranı öyrənin, amma Quranın hərflərinə baxa-baxa oxuyun, onun daha çox savabı var. Ki deyir, hər kəs bir dənə Quranın hərfinə baxa və onu səssiz oxuya, elə baxa məsələn ora, fərz edir ki, Yasin, məsələn, bir dənə hərfinə baxa, ürəyində onu oxuya, yenə Allah-u Teala ona neynəyər, bir dənə günahını bağışlayar, bir dənə savab yazar və dərəcəsi neynəyər, bir dəfə dərəcəsini artırar. Ondan sonra Həzrət buyurur, deyir, hər kəs Qurandan bir dənə hərfi baxa, görə, ondan sonra onu səslə oxuya, məsələn, deyə də Yasin, hə? Oxuya Allah-u Teala onun hər hərfinə görə, ümumiyyətlə, də indi birdən 100 kəlməsini oxusa,
Min kəlməsini oxusa fərq eləmir. Hər hərfinə görə Allah Taala onun 10 dənə günahını bağışlayar. Allah Taala onun 10 dənə savab yazar və Allah Taala onun məqamını nəyər? 10 dəfə dərəcəsini qaldırar. Bəs bu mövzuda hədis çoxdur, amma mən vaxta riayət eləməyə görə də ardını oxumuram. Bu ki, Ramazan ayında bizim bir ayə Quranımız bərabərdir bir dənə Quranı xətm eləməyə. Bir dənə Quran da 6666 kəlmədən ibarətdir. Neçə min dəqiq yadımda deyil, hərfdən ibarətdir. Hələ tək kəlməsin biz hesablasaq, Allah Quranın hər kəlməsini ki, biz üzündən səslə oxuyuruq, hər kəlməsinə 10 dənə yaxşılığı yazır, 10 dənə nəyir, günahımızı pozur və məqamımızı 10 dəfə yuxarı qaldırır. İndi bu nə olur? 6666-nı vurun hər dəfə, 3 dəfə ona, görün Allah Taala bizim nə qədər günahımızı pozur və nə qədər bizim dərəcəmizi qaldırır və nə qədər bizə savab yazır. Ona görə deyir ki, və vəffiqni fihi liqəraəti ayatik, bizi ayələri oxumağa müvəffəq elədinən bir rəhmətikə ya ərhəmər rahimin. Allah inşallah qəbul eləsin.